Ağzı bak. Şıllana bak. Bu dərədir deyəsən, ha? Görsən ağaçda da şıxları. Bura at. Bu nədir? Nə bilmirəm. Bana da aşağı. Hə, külə bax. O birinə gül, düşək o. Ay, bunun içinə bax. Qarqı var mı? Nədir o? Hə, qanışa. Hə, eləs. Eləsi var, iyisi var, eləsi var yox. Bura bax, hey səbzi. Hə, deyirəm də, buradır. Çək o. Hə, səbzi hələ tez deyə dərsən, ha? Tez deyəndə bu il gecikdi də, ona görə. Gecikdi də, yağıntı da çox olur, bax. Yox, hava soyuq oldu, ona görə. Hava soyuq oldu. Turacı bura gətmişdi, qəz ziyad. Hə, deyir, aha, bura. Balacadır, hələ, ha, ziyad? Yeməlidir də. Ləzzətdir. Balacadır, hə? Hə, yaxşı, damıra. Yaxşı. Deyir, əsr yeməli vaxtıdır. Hə, buna bax, hə. Səbziyə bax, hə. Vay, vay, buna bax, hə, zəmidir. Hello. Hə, yığırsan, Murad.